Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası, təhlükəsizliyi və kommunikasiyalarla bağlı yaxın günlərdə Moskvada tərəflərin görüşü planlaşdırılır. Bu barədə jurnalistlər açıqlamasında Rusiyanın Xarici İşlər Nazirinin müavini Andrey Rudenko bildirdi. Moskvada regionda kommunikasiya blokadasının qaldırılması istiqamətində işçi qrupunun üç tərəfli görüşü keçiriləcək. Görüşün dəqiq vaxtı ilə bağlı açıqlama vermək istəmirəm. Amma qeyd edim ki, görüş ən yaxın zamanda baş tutacaq. Delimitasiya məsələsinə gəlincə isə bu məsələni biz birlikdə daha sonra müəyyənləşdirməliyik. Rusiyalı diplomat Azərbaycan xalqını müstəqillik günü ilə əlaqədar da təbrik edərək iki ölkənin müttəfiq olduğunu vurğuladı. Fürsətdən istifadə edib bizim müttəfiq Azərbaycanımızı, bütün Azərbaycan xalqını müstəqillik günü ilə əlaqədar təbrik etmək istərdim. Müstəqillik illər ərzində Azərbaycan böyük və uğurlu yol keçib, çox iş görülüb. Ölkə yenidən quruldu, müasirləşdi. Regionda və regiondan kənarda dəqiq maraqları olan modern bir ölkəyə çevrildi. Ona görə yenə də qeyd etmək istərdim ki, müttəfiq bir ölkə. Çünki bu il biz müttəfiqliyi barədə deklarasiya qəbul etdik. Həm də bu il bizim diplomatik əlaqələrin 30 illiyidi. Azərbaycan xalqına isə ən xoş arzularımı çatdırmaq istərdim. Sülh və inkişaf arzu edirəm. Bunlar bizim dövrümüzdə ən vacib məsələlərdir.